Bakılıların bir duası var, mən başqa yerlərdə var. Deyir, Allah səni neynim deməyə qoymasın. Yaxşı duadır bu. Otursan neynim, neynim, çarə tapanmırsan. Quran deyir ki, neynim deyəndə ki, neynim, yol tapanmırsan. Onda deyir, və mən yəttəqillah yəc'allahu məxraca. Kim təqvalı olsa, Allahla münasibəti yaxşı olsa, o həmin o neynim vaxtında Allah göz birdən çıxış yol açar, özü də təəccüblənər. Deməli, sən düşmüsən bir problemə. Özünü öldürürsən, düzəlmir. Din deyir, başqa yolla get. Allah belə deyir, deyir, başqa yolla get. Dur məsələn, namaz qıl. Quran deyir, namazdan kömək al. Yenə deyirəm, mənə düz başa düşün, sabah deməsinlər. O qədər kəsirlər çıxışlarımızı. Qorxuruq danışmağa. Mənası bu deyil ki, filan kəs dedi ki, problem olanda həll eləmə, otur namaz qıl. Mən bunu demirəm. Açıq deyirəm ki, belə demirəm mən. Problemin olanda, düyünün var, həll eləyirsən, o qədər olur, vurnuxursan, düzəlmir. Düzəlmir. Deyir, dur, namaz qıl. Yəni, namaz qıl. Peyğəmbər döyüşdə görəndə ki, iş çətinləşib, döyüşün içində dayanardı, namaz qılardı. Hə, mənası budur ki, yəni, namaz qılım, dua eləyim, ay Allah, düyünlərimi aç, yox. Namazda dua eləmirsən ki, bir dənə qunutunda dua var da. Namaz qıl sadəcə. Allahu Əkbər problemlərin içində. Problemlərin içində dur namaz qıl. Bismillahirrahmanirrahim. Bizim namazda həmin tanıdığımız namaz. Elhamdülillah Rabbil aləmin. Ər-Rahmanirrahim. Sən rəhimlisən, sən rəhmansan, həmd olsun sənə. Maliki yevmiddin. Problem içində boğulur, Deyir ki, sən din gününün sahibisən, ilahi. Qiyamət günü əlimdən tut. Qiyamət günü əlimdən tut. İyyəkə nə'budu. Mən sənə ibadət edirəm. Allah deyir ki, mələklər, baxın, gör nə böyük adamdır. Problem məngənəsində sıxılır, mənim qiyamətimdən danışır. Deyir ki, qiyamət günü əlimdən tut filan. Heç elə bir problemlər bunluq deyildi. Dedim, əksini get. Hə? Əslində, təbii qayda nədir? Cəmaat nə deyir? Deyir ki, problemin varsa narahat olmalısan da, qanı qara oturmalısan. Ay Allah, neyniyim? Hə? Bu əksini deyir. Deyir, rahat ol, problemi həll eləyim. Rahat ol, problemi həll eləyim. Bu problemlərin içində boğulur. Axirətdən, qiyamətdən danışır mənə. Allah da deyir ki, mələklər, bunun problemini həll eləyim. Nə üçün? Çünki mən problemi vermişdim ki, mənə diqqət eləsin. Bu namazla diqqət elədi də problemə nə ehtiyac? Əsas bunun problem bunun üçündür ki, bəla məni yadına salsın. Bu namazla məni yad elədisə də problemi götürün də yolundan. Həll eləyin, çıxsın.